Naxçıvan 2018-ci ildə Azərbaycanın gənclər paytaxtı elan edilib. Bu, 2 fevral Gənclər Günü ilə bağlı keçirilən tədbirdə elan olunub. Mərasimdə Azərbaycan Prezidentinin İctimai-Siyasi Məsələlər üzrə köməkçisi Əli Həsənov, 1-ci vitse-prezidentin köməkçisi, Prezident Administrasiyasının Gənclər Siyasəti və İdman Məsələləri Şöbəsinin müdiri Yusuf Məmmədəliyev, Gənclər və İdman Naziri Azad Rəhimov və digər dövlət hökumət nümayəndələri iştirak ediblər. Nazir Azad Rəhimov bildirib ki, bugünkü gənclər vətənpərvər təhsilə meyilli, milli mənəvi dəyərlərə bağlı, diqqətli və təşəbbüskardırlar. Bu il Azərbaycanda prezident seçkilərinin keçiriləcəyini xatırladan Azad Rəhimov ölkə gənclərinin Azərbaycan prezidenti İlham Əliyevə yekdilliklə səs verəcəklərinə əminliyini ifadə edib. Tədbirdə bir qrup gəncə Azərbaycan prezidentinin mükafatı təqdim edilib.